Çoxumuz sosial şəbəkələrdə və ya internetdə gördüyümüz idman hərəkətlərini heç düşünmədən təkrarlamağa çalışırıq. Elə mən də indi bu hərəkəti edəcəm. Əslində edə bilərəm. Amma bir sual yaranır. Görəsən bu hərəkət mənim sağlamlıq vəziyyətimə və ya fiziki hazırlıq səviyyəmə uyğundurmu? Sosial şəbəkələrdə yayılan idman videoları minlərlə insanı müxtəlif hərəkətləri sınaqdan keçirməyə həvəsləndirir. Mütəxəssislər isə xəbərdarlıq edirlər ki, peşəkar idmançıların etdiyi hərəkətlər hər kəs üçün uyğun deyil. Bəzən idmana başlayanda nəticəni tez görmək istəyirik, gəlib idman zallarına məşq edirik. Bəs görəsən, məşqçi olmadan idman etmək, yoxsa trener tövsiyəsi ilə idman etmək faydalıdır? Məşq proqramının düzgün seçilməsi həm zədələrin, həm də sağlamlıq problemlərinin qarşısını almaqda mühüm rol oynayır. Bu səbəbdən məşqə başlamazdan əvvəl təcrübəli məşqçi ilə məsləhətləşmək vacib hesab edilir. Həkimlər deyirlər ki, xüsusilə ürək-damar sistemi ilə bağlı gizli problemlər ağır fiziki yüklənmə zamanı sağlamlığa ciddi zərər vura bilər. Buna görə də idmana başlamazdan əvvəl tibbi yoxlanışdan keçmək tövsiyə olunur. Aterosklerotik xəstəlik deyilən ürəyin damarlarının, o cümlədən ürəkdən çıxan iri damarların, baş beyni qanla təchiz edən yuxu damarların kirəclənməsi nəticəsində idman zamanı çox kəskin tələbat artdığı üçün qana və oksigenə o kirəclənmiş damarlardan qanın yetərli qədər orqanlara ötürülməməsi baş verir. Və bunun nəticəsində həmin insanlarda ani ürək dayanması, çox ölümcül aritmiyalar, yəni ritm pozuntuları ürəyin və hətta infarktlar baş verir. Bəli, idman sağlamlıqdır. Səhhətinizdən əmin olandan sonra idmana başlamaq isə həm də faydalıdır.